Bakıdan Qroznaya uçan Azala məxsus Embraer təyyarəsinin Qazaxıstanda qəzaya uğraması nəticəsində həlak olan heyət üzvlərinin yaxınları Aktau şəhərinə gedib. Bu barədə Teleqrafa milli qəhrəman Hökümə Əliyevanın qardaşı Coşqun Nəsibli bildirib. Dəhşətli qəzanın ildönümü ərəfəsində Aktauda qəza yerini ziyarət edənlər arasında milli qəhrəmanlar İqor Qışniyakin və Aleksandr Kalyanovun yaxınları, o cümlədən hadisədə həlak olan bir neçə sərnişinin ailə üzvləri də olub. Ziyarətin təşkili üçün ölkəmizin Qazaxıstandakı konsulluğuna, Azalın heyətinə təşəkkür edirik. İnşallah cənab prezidentin qətiyyəti sayəsində bu cinayətdə əli olanlar cəzalandırılacaq, ədalət bərqərar olacaq. Bizim yaramıza cinayətkar öz cəzasını tapanda su səpiləcək. Qazaxıstanda yaşayan soydaşlarımıza da dəstək üçün təşəkkür edirəm deyə Coşqun Nəsibli bildirib. Xatırladaq ki, Azalın Bakı-Qrozno reysini həyata keçirən sərnişin təyyarəsi ötən il dekabrın 25-də Qazaxıstanın Aktau şəhəri yaxınlığında qəzaya uğrayıb. Təyyarədə olan 67 nəfərdən 38-i ölüb, 29-u sağ qalıb.